Mar Neoli bələdiyyəsinin qızılaçlı kəndində uşaq bağçası binasının təmir işləri və iki böyük yola asfalt qatının çəkilməsi prosesi davam edir. Layihə yerli büdcədən maliyyələşdirilir. Bunun üçün 4600 lari ayrılıb. Layihələr üzrə qızılaçlıda işlər oktyabrın əvvəllərində sona çatmalıdır. Hazırda biz qızılaçlı ərazi vahidinin uşaq bağçasına gedən yolda dayanmışıq. Burada asfalt tökülür. Asfalt iki örtükdə tökülür. Asfaltı tökən firma Discofen 2 Plus firmasıdır. Çox keyfiyyətli asfalt tökürlər və asfaltın tökülməsində Qızıl Hacılı ərazi vahidinə rayon Qamqəbəlisi Mirab Topçu Çivilinin böyük zəhməti keçib. O öz büdcəsindən bu asfaltın tökülməsinə, həm bu küçəyə, həm də kəndimizdə ən böyük küçə olan Noya Jordaniya küçəsinə 400 min lari pul ayırmışdı. Ona görə də bu işə görə mən həm öz adımla, həm də bütün ərazi vahidinin zəhmət keçiləri adından ona öz minnətdarlığımı bildirirəm ki, bizim kəndin sosial məsələlərindən bu cürə məşğul olur.